de bir mexanizmi var və tənqid metodu da elədir. Yəni, mesela mənlə bağlı da 4-5 status yazmışdı, qərəzdi filan. Biz təbii ki, reaksiya verin de, hər şeyə reaksiya da vermək olmur, çatdırmaq da olmur. Doğru da deyil reaksiya vermək, amma o münasibətlərdən sonra bizim ona müsahibə verməyimiz, yəni o bir veriş açdı. Məndən qabaq da İqbal bəy, sonra Bəxtiyar Hacıyev. İqbal bəy, Bəxtiyar Hacıyev müsahibə götürür, sonra bizə deyil, gəl. Yəni birisi əslində o müsahibədən indi mən deyirsiniz belə, orada bir çox şəhərlər mən baxdım ki, yəni qərəzli olmayan şəhərlər kəramətə dedilər ki, qardaş, get kitabı sat. Yəni böyük yanaşma buydu. Hə, orada ama maraqlı dairələr var idi axı. Yəni mən düşünmürəm kəramət təsadüfən o sualları verdi, kəramət təsadüfən durdu yerdə niyə Tural tənqid edirsən? Məsələn tənqid olmalı nazirlər, deputatlar, hakimiyyət filan qutardı mı ki sən keçdin içimizə? Düzsə ya yox, yəni müxalifəti niyə tənqid edirsən ki? Yəni lap özündən müxalifət deyən. Bunu siz bir... cavabınız yavaş-yavaş o paratexnologiya məsələsinə gəlib. Təbii ki biz mən orada sırf onun belə deyək arqumentlərini, onun əsassızlığını və belə deyək də hak etdiyi formada da cavabını verdik. Yəni başqa cür məsələn sizlə də indi normal bizim ünsiyyətimiz olur da. Yəni məsələn mən sizə desəm ki, məsələn o sualın nadiyyəti var ki, məsələn siz kimi ümummilli lider hesab edirsiniz. Yəni bu başın üstündə Elçi bəyin Rəsulzadənin şəkli var və sual verilir ki, kim ümummilli lider Heydər Əli? Heydər Əliyevə aid isə o səhnədə bir şey yox idi. Yəni bu günə qədər bəyat mənim çıxışlarımda Heydər Əliyevə. Bu cavabınız da çox orijinaldır. Yox, mən mənim üçün yenə gözlənilməz idi. Yox, mənim üçün yenə deyirəm. Mənim üçün ümummilli lider də, nümunə də, nümunə götürdüyüm adam da Məhəmməd peyğəmbərimiz istər siyasətçi kimi, istər insan kimi, istər ailə başçısı kimi hər kriteriyada nümunə odur mənim üçün. Yəni orada deyir, bəzilər də yazır, ümumilli lider, siyasi statuslu filan bir şey. Ümumiyyətlə, milli sözü ərəbcədən gəlir, bir onu da araşdırsınlar nədir. Amma hə, siyasi lider kim görsünsə, Rəsulzadəni də görürəm, Elçi bəyi də görürəm, hətta müasir siyasətçilərdən də var ki... Həyat tərzində siz ondan artıq həyat yoldaşı alacaqsınız, almayacaqsınız, orada biraz başqa cür, o dövrün qaydaları başqa cür idi. Bilirsiniz, baxın, indi ola bilər də, hər məsələn, kimsə deyir ki, mən Mahatma Gandini özümə götürürəm, bir, yəni nümunə, bir deyir Churchill götürürəm, bir deyir filan. Amma burada heç kim qəribə gəlmir, amma biz dedik Peyğəmbərimizi... Biz, və mən sizə bir nüansı deyim, o sorğu var hələ. Bir YouTube səhifələrindən biri o sorğunu vermişdi ki, sizin üçün ümumili lider kimdir? Baxın, 5 cavab vermişdi. Rəsulzadə, səhv eləmirəm, Elçi bəy, Heydər Əliyev və Məhəmməd Peyğəmbər. Və mən baxanda səhv eləmirəmsə, yanılmıramsa, yenə yalınıramsa, üzr istəyirəm, o sorğu durur, sizə linkini ataram. Deməli, 6000 civarında səhv eləmirəmsə, adam idi. 63% Məhəmməd Peyğəmbər yazmışdı.